İlk öncə hər birinizi salamlayıram. Mən sözümə Allah şəhidlərimizin ruhunu şad etsin deməklə başlamaq istəyirəm. Çünki şəhidlərimiz bu millət və bu millətin uğrunda can verib, canlarından keçdirər. Hər birinizdən üzr istəyirəm. Mənim igid balam Ramazan da öz dövləti və öz milləti uğrunda düşünmədən döyüşüb, sonda qəhrəmancasına şəhid olmuşdur. Artıq şəhadətindən bir il ötür. Məncə hər bir valideynin, hər bir ananın öz övladı ilə xəyalları var, xəyalları olur. Mənim də Ramazanla bağlı xəyallarım var indi. Mən Ramazanı bəy libasında görmək arzusunun gülü ilə yaşayırdım. Amma həyat elə gətirdi ki, mən Ramazanı bəy libasında yox, tabuta bükülmüş, bayrağa bükülmüş tabutda gördüm. Mən Ramazanın yoxluğu ilə tək təsəllim onun yoxluğu ilə onun məqamının zirvədə olmasıdır. Mən oğlumla fəxr edirəm. Qürur duyuram. Yaşasın millətimiz, var olsun xalqımız. Bayrağımız ucalarda dalğalansın. Sizə də öz təşəkkürümü bildirirəm. Çox sağ olun.